Birinci test tapşırığına dikkat yetirək. Komedi janrıyla bağlı düzgün cavabları müəyyənləşdirin. Bilirsiniz ki, komediya dramatik növün 3 janrından biridir və bu janrın da digərlərində olduğu kimi özünəmək xüsusiyyətləri var. Birinci fikirdə deyilir, gülüş komediyanın ayrılmaz bir əlamətidir. Təbii ki, düzgün fikirdir. Komediyada gülüş tərbiyə edici bir mahiyyət daşıyır. Bəli, bu da düzgün fikirdir. Ola bilər ki, gülüş komediyada həm də əyləndirici mahiyyət daşısın. Amma ən əsasən gülüş komediyada bir tərbiyə edici mahiyyətə malikdir. Komediyada gülüş əsasən personajların bir-birlə şən zarafatlarından yaranır. Xeyr, səhv fikirdir. Bu canlıda gülüş vəziyyəti qalan surətlər həmişə mənfi surətlər olur. Xeyr, bəzən komediyada müsbət surətlər də yumora məruz qala bilərlər. Yəni komediyada bəzən və mənfi surətlərin yanaşı müsbət surətlər də gülüş hədəfi ola bilər. Komediya Yunan sözüdür, şən yığıncaq, şən tamaşa deməkdir. Bəli, bu fikirdə düzgündür. Demək bizim birinci test tapşırığının cavabı 1, 2-ci və 5-ci fikirlərdə cavab D.